davam edirik xanımlar və bəylər. Axı Kamal Quliyev burdadırsa biz futbolundan, ölkə futbolunda baş verənlərdən, problemlərdən, varsa da müsbətlərdən, varsa da müsbətlərdən səhvə yol vermədim ha. Bilərəkdən onu iki dəfə söylədim Kamal. Danışacağıq. Və bu sualı verəcəm Kamal Quliyev və inşallah danışdıq Bazar Ertəsində futbol alayəsində görüşəcəyik. Futbol alayəsi elədir ki, doğruya doğru deyən insanlar bu layihədə olmalı və problemləri işıqlandırmalıyıq. Yenə də söyləyirəm, biz kimisə oturub səhərə qədər tərifləsək və yaxud da hansısa bir şəxsi ancaq tərifləsək, demək ki, və yaxud da hansısa bir dostumuzu tərifləsək, Kamal Quliyev, demək olar ki, biz onun uğurunu o qədər də çox istəmirik. Kimlərsə mənfilərini söyləməlisən ki, o insanlar mənfilər üzərində işləməlidir və müsbətə doğru getsin. Eyni zamanda Azərbaycan futbolu ki, mənfiləri deməliyik və mənfiləri deməklə də burada heç bir qəbahət yoxdur. Və mənim verəcəyim sual bu şəkildədir. Mən bu sualı çox hörmətli Kazbek Tuayeva vermişəm. Açıq söyləyəcəm, istədiyim cavabı alamadım. Bəzi şəxslərə vermişəm, burada sizin ərəyək işləyiniz yerdə, istədiyim cavabları ala bilmirəm. Nədən cavab verirlər də, amma istədiyim cavabı ala bilmirəm. Sual nədir? Bax, istər 50-ci illər olsun, istər 60-cı illər olsun, istər 70-ci illər olsun, hətta elə sizin oynadığınız vaxtlarda da belə böyük bir maliyyə, beləlikdə uğurluğu yaşamırdı. Problemlər var idi. Amma buna baxmayaraq Kamal Quliyevlər yetişdi. Əkbər Məmmədovlar yetişdi. Kazbek Tuayevlər yetişdi. Hər nə qədər istədiyim cavabı almasam da belə. Yetişdi. Amma indi maliyyə problemimiz futbolda ki, dövlət proqramına bura qataraq 2005-2015 olmayıb. Yəni, bu reallıqdır. Nədən bəs onda bu pullar xərclənir? Yaş pulları xərcləməyini qoyuram bir kənara. Nədən maliyyə problemi ola-ola ki, normal stadion tapa bilmirdik, amma görə nə gözəl futbolçular yetişdi Azərbaycan futboluna. Amma indi stadionlar da var, bazalar da var azdan çoxdan, maliyyə də var, amma biz futbolçu tapa bilmirik. Nədir problem? Üzr istəyirəm, cavablayacaqım o qədər. Zəngimiz qəbul. Zəngimiz var. Salam. Alo, salam Anar Məli. Salam, evet. Ecə, təşəkkürlər. Elgin ilə danışırıq. Qonağınızda salam edirəm. Bəli, xoş gəldin Elgin. Roma Liverpool. Mən də Roma Barça kimi Liverpool'da bilməz. 2-1 Liverpool'da. Okey, Kamal Quliyev daha öncə bu hesabı söyləmişdi. Təşəkkürlər, Elgin'in adı getədiyə yaşına. Bu Kamal Quliyev. Bir daha sual səsləndirəm. Maliyyə problemi ola-ola, böyük problemlə, şəraitsizliyi ola-ola, yaxşı futbolçular yetişir, amma indi şərait ola-ola, maliyyə problemi olmaya-olmaya, ki son 1-2 illəri çıxmaqla. Niyə futbolçu yetişmir bizdə? Ama biraz düzgün söylədin ki, təriflə tənqid məsələsində mən də bir bu öz fikrimi bildirim. Ümumiyyətlə belə bir deyim var. Valla biz bunu həmişə böylərdən eşitmişik ki, deyir, kim səni tərif edirsə, o insandan qaç uzaq dur. Bil ki, o insan səni istəmir. Doğru. O insan sənin uğrunu istəmir, o insan səni, belə deyək də, ümumiyyətlə, qaç ondan elə uzaq olsan nə qədər yaxşıdır. Amma kim ki səni tənqid edir, ondan bərk-bərk yapış. Çünki biz o tənqid o mənada demirik də, yəni o nöqsanlar ki var. Əlbəttə. O nöqsanları sənə deyirlərsə, sən o nöqsanlardan nəticə çıxartmazsan. Verdiyiniz sual ümumiyyətlə, böyük bir, belə deyək də, bəlkə də, bir neçə belə veriliş olsa belə onun həzminə sığmaz, oturub danışsaq xırdalıqlarından. Çünki hər bir şey, belə deyək, işin başlanğıc o qaynaq nöqtəsi elə xırda-xırda problemlərdən başlayır. Böyük bir, o deyir, dama-dama göl olar. Böyüyür, gəlir, beləncəsində göl olur. Qarışqa sonra fil olur. Bəlkə dediniz, Allaha şükür, şükürlər olsun bugünümüzə. Şükürlər olsun ki, bugün maşallah olsun, dövlətimiz günü-gündən qüdrətlənir. Doğru. Maşallah olsun, şərait baxımından, bəli, şəraitimiz, maliyyə problemlərimiz yoxdur. Bugün dövlət hər bir idman, qeyri-idman, belə deyək, futboldan əlavə dəstəkdir. Bəli, bütün idman növlərinə dəstəkdir, o cümlədən futbola da həmçinin.
Mən sadalamıram ki, saatlarla aeroportda 7-8 saat dəmir skamekanın üstündə yatıb reis gözlədiyimiz günlərdən. Mən sadalamıram ki, 8 saat, 9 saat bir şəhərdən bir şəhərə avtobusla, samolyotla uçub, daha sonra avtobusla çörəyin arasına kalbasanı qoyub, pendiri onun üstündən qoyub, yeyib yolda gedə-gedə. Həmsinin qatarda. Mən sadalamıram bunları. Yenə deyirəm, o günləri, bəli, deyirik şərait. Amma gəlin günlərə baxaq, görək ki, qurqlarımızın belə deyək, şəraiti hansı vəziyyədir? Bir əsas komanda olmaqla bu şərait deyil, ana. Bir əsas komandanın belə deyək, yığmaqla, onun məşq meydançası təmin eləməklə bu şərait deyil. Günləri Azərbaycanda stadion zöpürəri var. Bugün əlbəttə gözəl, mötəbər bizim 64-65 minli olimpiya stadionumuz var. Bugünləri bizim uşaqlarımızın məşq eləmək üçün yerləri yoxdur. 2-3 yaş qrupu bir meydançada məşq edir. Aləm qarışır bir-birinə, kimin topu kimin ayağına düşür, kimin uşağı kimin uşağına qarışır. Bunların hamısı faktlardır. Bunların hamısı şərtdir. Bugünləri belə deyək də, bəzi ünsürlər, bəzi nöqsanlar, bəzi belə deyək, uşaq futbolunda ləkə olan məşqçilər yaxşılardan iraq. O istedadları, bugünləri mən kiminsə kimsəsiyəm, yox. Bugünləri sənətini sevən, sənətinə hörmət edən, sənətinin peşəkarı olmalı o sahədə. Bugün mən anarın qohumuyam, gəlin 5 saat, 3 saat oturum burada, bir top atım uşağın qabağına deyim elə, gedin futbol oynayın, bununla futbol olacaq, belə şey yox, qardaş. Yəni, bu problemlər, belə deyək də, biz danışdıqca böyüb, belə deyək, böyüyəcək. Amma, ümumiyyətlə, belə deyim, bu uşaqlardan da danışanda, əvvəlki, xarakterlə, indiki uşaqlarda bilirsiniz, ən mənfi cəhət nədir? Yəni, xarakter çox zəyir. Bilirsiniz, o mübarizə, o, bilirsiniz, indi qınamıram. Qabaq bir mövqəyə uğrunda, belə deyək də, qabaq aşağı-yuxarı hamı ən səviyyədə bir futbolçular idi. Yəni, çünki hamı mübarizə aparırdı, hamı, belə deyək, oynamaq istəyirdi, İstəyli. Hamı istəkli idi, hamı belə deyək də, pul qazanmaq istəyirdi, özdə o şəraitin, o vəziyyətdə, o cürünə belə deyək də, dövrdə. Amma indi yenə də deyirəm, bütün texnika, texnologiya inkişaf edib, bu internet, bu sosial şəbəkələr, inandırım sizi bugün belə deyək də, gedəyin, baxalım, bir evdə, ailədə oturub, ailənin rəhbəri biri telefonda, biri kompüterdə, biri planşetdə, sosial şəbəkələrdə, evlad internetdə, yəni belə olmaz ki, vaxtlı-vaxtında yuxu, vaxtlı-vaxtında qidalanma, yəni bunların hamısı əsas şərtdir. Yəni o ki qaldı, bizim belə bir layihəmiz olmadı ki, bu layihə ilə biz futbolçu yetişdirək. Yəni, bilsiniz, anlatmaqla bir-birimizi, tərif eləməklə bir-birimizi biz çox uzağa getməyəcəyik. Uzağa gedəcəyik, bilirsiniz, hara? Dünya və Avropa çempionatlarının eləmələr oyunlarına, o oyunlara qədər gedəcəyik. Hələ ora gedəcəyikmi? Yəni, orada məcbur çıxış eləməkdir. Yəni, istədi, istəmədi, biz orada çıxış eləməliyik. Yəni, orada da bəlli 4-0-lıq, 5-0-lıq məqlubiyyətlər. Amma, yenə deyirəm, bu neçə ildə hətta belə dövlətimizin belə deyək, başçımız, cənab prezidentimiz də futbolun inkişafı üçün bir layihə hazırladı ki, o layihələrə də nə qədər xərclər çəkildi. Bəli. Amma valla yenə də sonunda biz hansısa bir uşağı gətirib biz ərsiyə çatdırıb böyük futbola gətirə bilmədik. Valla mənim də oldu uşaqlar, bilirsiniz nətər. Amma o, belə deyək, bizim o istədiyimiz o yetənək baxımından, o böyük futbol qabiliyyəti baxımından sıradan biri olmaq yox, yəni böyük futbol oynamaqdır. Yəni Avropaya üz tutub, hansısa bir klubun qapısını açacaq bir futbolçuya gəlib çata bilməliyik. Valla Rusiyası, Türkiyəsini, yəni deyəm mənim, amma valla bizim dövlət başımız,
idmanın her bir növün olduğu gibi futbola 10 illik devlet programı teklif etti. 2005-2015. Bilmiyorum Rusya'sında Türkiye'sinde bu kadar sevgiyle yanaşan devlet başçısı idmana futbola bilmiyorum ama ya bizde bu futbola kaygı devlet başçısı yeri bunu ayırdı devlet başçısı. Diğeri aşağı salayetlerde de anlatabildim mi? O kadar cana prezidentimiz işi var ki yani bu işler numaraklanabilmez ki. Anlatabildim mi? Yani aşağı tepekide olan insanlar bunun harclenmesine mi diyeyim, uşak futboluna mı diyeyim, stadyon yönelmesine mi diyeyim, sağa sola harclenmesine mi diyeyim, ya elinin cibine 5 geçsin, evdarın cibine 10 geçsin yanaşması olmayarak Azerbaycan futbolunun köklü hell yolları nedir? Bak bu bizim... Çok sadedir. Aha. Çok sade. Her bir işin öz peşekarı olmalı. Her bir işin, her bir sənətin, her bir sahənin öz adamı çalışır. Ya biz bir zərgəri gətirib futbola sala bilmərik. Əlbəttə. Biz bir mağazada işləyən satıcını futbola sala bilmərik. Anlata bildin mi? Bəli. Salam. Namik bəy, xoş gəldiniz. Mənə keçmiş olmuşsun deməyimi yığmışsınız. Keçmiş olsun, 5 dəfədə artıq. İki dəfə sizdən məcə girmişəm, ikisində də qızmışam, amma atalar üçdən deyib, üçündə udacam sizə. Liverpool məsəl üçün realı finalda udacaq. Yox. Doğru da. Bəli. Okey, mən yenə də məcə girərəm sizlə final arasında. Hesabı deyək, zəhmət olmasa. 3-1. Təşəkkürlər Namik bəy. Latadron mu? Hə, hədiyə mi? Efirdən sonra zəngilim, bizzat məndən danışın, sizə başa salacağım hər şeyi. Teşekkürler. 5-96-71-04 aksiyaydı xanımlar və beylər. 5-96-71-04'da da Roma Liverpool oyunu hesab söyləyə bilərsiniz. Hər 3 mobil operatör 90-96 idmanda Instagram 055-884-93-58 adlarınızı deməyinə yanaşı. Roma Liverpool oyunu hesabları söyləyə bilərsiniz. Məsələ varsa oxuyaq. Yoxsa digər sualımızla da davam eləyək. SMS var. Bəhruz bəy yazdı ki, məncə bizim futbolda futbolçu yetişmir daha doğrusu. Naydın, uşaq futbolundan futboluna güc vermək lazımdır. Amma heç kim bunu etmir. Legionerlərə qaçırlar, bugünü xilas edirlər. Ona görə futbolumuz geri gəlmir, belə yazıb. Murad bəy yazır ki, Kamal bəy Tərlan Əhmədova uzun müddət Neftçidə şans vermək olar mı? Fala bu Kemal Bey. Biraz bu sual. Vallahi yine deyirəm. Tərlan müəllim, biz çin-çinlə futbolda oynadıq. Neftçidə də, Millidə də, hətta Ukraynada belə müsbət elədik oynadıq. Gün yenə deyirəm, o insanların istəməli artıq şey, yani inanmıram. Çünki Tərlan müəllim o komandanı siz bir məşqçi komandanı gərək özü qursun. Seleksiyanı özü eləsin. Tərlan müəllimə gəlib çatından, Tərlan müəllim üçüncü məşqçi idi ki, komanda yığılandan, çempionatda çıxış eləyəndən üçüncü bir məşqçi kimi gəldi ora. Yəni bir məşqçiyə bir vaxt lazımdır ki, belə deyək də, onun istədiyi futbolçular və onun hər bir məşqçinin özünün öz, belə deyək də, planı var, proqramı var, gedişi var. Və o gedişi aşılamaq üçün, o gedişi şans vermək lazımdır ki, bunu belə deyək, göstərə bilsin. O yüzden, yəni qismət Allahdandır, bugün Tərlan müəllimdir, sabah kim olacaq, birin kim olacaq, onun fərqi yox. Əsas oldu ki, bizim tarixi klubumuz, əsas oldu ki, bizim futbolumuzun flaqmanı yenidən o əzəmətinə qovuşsun, yenidən o liderlər sırasında yer alsın, yenidən İnşallah. Belə deyək ki, əgər ilkə imza attısa, belə deyək, bir Avropa ilkinə imza attı, Avroliqanın ilk dəfə qrup mərhələsinə düşdü və Qarabağ çempionlar qrupunun mərhələsinə düşdü. İnşallah ki, arzu edək ki, flaqmanımız həmin çempionlar liqasının qrupundan çıxmağa mübarizə aparsın. İnşallah. Və Qafarov verdiyi suala cavab özü də yazıb ki, məncə işləməlidir. Salam. İsmət Allahdan. Kimlə danışırıq? Necəsiz? Təşəkkürlər. Kamal Quliyev, bəli. Bəli, bəli. Bəli, bəli.
Buyurun. Siz hala hazırda bir harita işleyirsiniz. Neftçide çalışır. Bəli, mən neftçidə seleksiya xidmətinin rəhbəri işləyirəm, yəni akademiya üzrə. Çox sağ olun, minnətdarım. İkinci sualımız ki, deyirlər ki, bu Premier Liqada komanda artacaq. 10 dənə olacaq, 10 komanda, 10 komanda olacaq deyil. Bu neftçalanı ikinci çıxartdınız üzrə. Bəli. İndi həmən o neftçalanı mən kimi yoxsanırım, or, bəlkə orda... Neftçala var mı artıq? Ya ben bir şey söyleyeyim mi? Teşekkürler Arif Bey. Ben minnettarım size. Ben bir şey söyleyeyim mi? Vacip olarak tutundum. O gün Ali sahibiyle de bu barda danıştık. Xəzər komandası çempionata qalxmaq istəyir və yaxud da qalxmaq istəyir, yəni qarşısını alır. Bu məsələləri qarışmıram. Neftçala komandası ardınca iki dəfə çox böyük bir məşəqqətli yol və şərəfli bir yolla çempion oldu, əziyyət çəkdi, çempionata qalxa bilmədi. Biz indi bugün söhbət edirik ki, niyə görə Azərbaycan çempionatında 8 komanda var? Zamanında Neftçala komandası kimi komandaların idi. Neftçala daxil olmalı, qarşısı alınmalı. Bu bəllidir ki, Azərbaycanda lazım 10 komanda, 12 komanda olacaqdır. Olacaqdır, bu başqa məsələnin söhbəsi. Eyni zamanda mən nəyə eyham vurmaq istəyirəm? Bugün biz tamam reallıq danışaq, Azərbaycan çempionatına baxaq, səbaq. Azərbaycan çempionatına baxaq, zirə. Azərbaycan çempionatına baxaq, digər klublarımız. Kamal Quliyev. Bəlkə ikinci dəfədir bunu deyirəm bu efirdə, amma bəzən biz istəyəndə lisensiyaları 2 günə hazır edə bilirik. Neftçalanın da lisensiyası, Xəzərin də lisensiyası, nə bilim, Göygölün də lisensiyası. İstəyəndə eləyə bilirik. Üzr istəyirəm, bu günləri Azərbaycan çempionatında çıxış edən 8 komandanın 8-inin də lisensiyası düz deyil. Yəni, belə deyək, düzgünlüyünə qalsa, dəqiqliyinə qalsa, yəni lisensiyanın şərtlərinə, tələblərinə uyğun olsa belə, yəni əlbəttə ki, müəyyən güzəşlər var ki, bu da olunmalıdır. Yəni, neftçiliyə olunmalıdırsa, heç olmasa digərlərinə olunsun. Yəni, ən azından belə, bilirsin nətərdir, o əyalət komandaları var da, bilirsin, Futbola acıdılar. Mən sizə bir söz deyim, baxın, elementar bir misal çəkəcəm. Mənim yadıma gəlir, Şamaxın komandası var idi. Mən hətta 16 yaşımda Xəzər Sumqayıtda oynayanda, hətta orada bir səfər oyununda da bir 3 dəqiqə, 5 dəqiqə cavan idim, buraxdılar, oynadım. Yəni, ümumiyyətlə, belə deyək də, gəlin, o əyalətdə futbol ənənəsi olan əyalət komandalarımızı qaytarağın. Bax, onda bizim istədiyimiz, o dediyimiz uşaqlar yetişəcək. Onda istədiyimiz, bilirsən nətər, o materialları biz ala biləcəyik. Günləri biz qərar çıxardırıq ki, nə bilim, 2001-ci il, 2002-ci il, nə bilim, 3 dənə birinci divizyonda əsas heyətdə oynamalıdır, 5 dənəsi, belə deyək də, zamanında oturmalıdır. Bunlar olmayacaq. Futbolçu oyunla artırar, yadınızda saxlayın. Nə qədər komanda çox olarsa, nə qədər oyunlar çox olarsa, nə qədər turnirlər çox olarsa uşaq futbolunda, bax, onda futbolçu artıracaq. Futbolçu yerində saymaqla, yerində təpik döyməklə artırmayacaq. Bugün, bax, oyunları mən Qaradağlı Hökbatan Xəzər oyununda idim. Hətta Xəzər azarkeşləri bir plakat da azarlamışdılar. Quba, biz gəlirik mi nəsə, belə bir də, Xəzər Qubaya gedir, belə bir plakat idi. Bu, yaxşı bir haldır. Qubada futbol ənənəsi olan bir komandadır. Qusarda eyni ilə Tovuz, Şəmkir, canım sizə deyirsə, Lənkaran, özü Lənkaran, Masallı, futbol imişli, futbol ənənəsi olan əyalət komandalarımızı biz yenidən, yoxdur orada uşaq, yəni elementar, mən bunu həmişə demişəm, bax, hər bir komandanı göndərən birin, Mingəçevir, o cürlə uşaq futbol məktəbi olan bir komanda idi o vaxtda. Böyük futbola o qədər futbolçu verən futbolçu, yaxşı futbolçular. Qalıblar hamısı günləri futbolsuz. Komandalar, klublarınızı göndərəyin, təsdiqlə göndərəyin. Məsəl üçün, bu keçilər, məsəl üçün, keçiliyə deyək ki, Bakıdan çıxardığım bir-bir. Göndərək Mingəçevirə və yaxud da o birisini göndərək Masallıya, o birisini göndərək
qaxa, o birisini göndərək Qusara, belə-belə onları çıxardağın və çempionatımızı genişləndirənin. Ola bilər aydın məsələdir, ortaya çıxar ki, bəs maliyyə, mən, yəni bunun da yolu var. Bunun da hər şeyin bir yolu olduğu kimi, bunun da yolu var. Bəli, razıyam, bu günləri bizim dövlətimizin bir nömrəli olan şirkəti, bu günləri bütün belədiyədə, istər futbol, istər digər idman növlərində sponsorluğu öz üzərinə götürüb. Bilirsiniz, artıq bunu da... Nə qədər yük olar? Nə qədər yük olar, axı. Bax, bunu da diqqətə yətirməliyik. Biz artıq nə eləməliyik? Artıq biz şirkət sahiblərini artıq biz dəvət eləməliyik. Dövlətlə, belə deyək, oturmalıdır bizim çox hörmətli, belə deyək də, o dövlətimizi idarə edən insanlar oturmalıdır, o insanlarla danışmalıdırlar. Müəyyən bir, belə deyək də, günləri bir, hansısa bir, böyük bir şirkətin böyük də vergiləri var. O şirkətlər ki, var ki, biz onları, belə deyək də, oturub şirkət sahibləri ilə söhbət edib, müəyyən bir faiz, demirik ki, zəif bir şəkildə azadlıq. Biz onların vergidən azad eləsək, mənim fikrimcə belədir ki, biz həmin, belə deyək, 2%, 3% o vergidən azad eləsək, həmin o 2-3% böyük, belə deyək də, böyük şirkət üçün 2-3 milyon deməkdir mənim fikrimcə. Və 2 milyondan əyalətdə normal bir komanda yarada bilərsən. Özü də Azərbaycan futbolçuları oynadarsan ki, və onda Azərbaycan futbolçularını sən üzə çıxardacaqsan və onda Azərbaycan futbolçuları yenə də legioner gətir, kimdir gətirmə. Amma belə deyək də, o bir ayaqlı yorğanıma görə uzar. Qoy elə, elə bir belə bir komanda yarat ki, qoy orada rəqabət olsun və orada artsın ki, və onlar da belə deyək də, o az maliyyədən böyük maliyyə can atsınlar ki, o belə deyək, futbolçular Avropaya niyə üst tuturlar? Braziliyadan, nə bilim, Perudan, nə bilim, Argentinadan. Böyük futbol və böyük pullar. Yəni, ona, belə deyək, ona, belə deyək, yönəlmək lazım. Yönəlmək lazım. Tamamilə doğru. Valla bu, elə də bir çətin proses deyil. Çünki həmin o rayonlar, həmin o əyalətlər futbol üçün alışıb yanırlar. Valla mən sırağa günlərdə Qubada idim, həm azarkeşlərlə Quban, belə deyək, mütəxəssisləri ilə danışırdım ki, o insanlar da inanırsız gəlib uşaq, 13 yaşında uşaqların futboluna baxırlar, necə azarkeş deyildirlər. Yəni, görün, indi orada peşəkar komanda oynasa, necə bir ab-ı hava ola bilər. Yəni, yenə də deyirəm, inkişaf istəyir isə, mənim fikrimdir, Premier Ligada klublarımızın sayı, o vaxtı 92-93-cü illərdə, o vaxtı o müharibənin, belə deyək, ən baş şey vaxtında, pis vaxtında 18 komandamız var idi. Çempionat, Azərbaycan çempionatında 18 komandamız vardı. 18 komanda çıxış edirdi. Bugün Allah'a şükür, bir ağ dedi, hökumətimiz, dövlətimiz, qüdrətli, bugün o illərdə baş verən o, belə deyək, mənfi ünsürlər, mənfi hallar bu zamanda heç ola da bilməz. Ün hakim arxain rahat şəkildə gedir, oyunu idarə edir, gəlir. Amma o vaxtı, belə deyək, o kimin əlində avtomat, kimin əlində, nə bilim, qorxudurdu hakimləri ki, yəni burada, belə deyək, istər komandalar rahat şəkildə gedirlər, qalırlar da, gəlirlər də, hər bir şərait, olimpiya kompleksləri, yəni bunların hamısı şərtdir. Mən cür istəyirəm, artı dərəcədə vaxtımız bitib, sağ olun şəhər. Hə, mütləq şəkildə. Kamal Quliyev, o yüzdən mən dəhlizdə olanda sizə söylədim, bizim futbolda layihəsində də yenə görüşək. İnşallah, sizin söhbətlər çoxdur, problemlər də çoxdur, danışmaq lazımdır, həlli yollarda bu şəkildədir. Alqışlar Kamal Quliyevə, hörmətli dostlar, bir şəxsin adını dərhal çıxardaq və o da qalib olacaq. Bizdən dərhal sonra Azad Ağarəzoğlu gəlir düşüncələr proqramı ilə sabah saat 20-də bərabər olacaq. Bugün Kamal Quliyev qonağımız idi. Təşəkkürlər iştirakınıza görə. Çox hörmətli Kamal Quliyev. Minnətdaram mən sizə anar. Minnətdaram sizin tamaşaçılarınıza, izləyicilərinizə. Çox savadlı, çox mədəni, çox belə deyək, futbolu sevən dinləyiciləriniz də var. Və onlar da yəqin ki, sizin sayənizdə, siz aparıcıların sayəsində bəli, o futbolu sevdirirsiniz onlara. İnşallah, əlbəttə danışıqlarımız çox, problemlərimiz çox, hətta ümumiyyətlə problemlərimiz